Qadınlarla kişilərin 7 qəribə fərqi. Qadınlar çox zaman davranışları, orqanizmi və hadisələrə münasibəti ilə kişilərdən fərqlənib. Qadınları çox danışmaqda qınayan kişilər bəzən də onların daha güclü olması ilə barışır. Medisina az qadınları kişilərdən fərqli edən 7 ən qəribə cəhəti bir araya toplayıb. 1. Yaddaşı daha güclüdür. Bunu Norveçdə aparılan bir araşdırma təsdiq edib. Belə bir üstünlüyün səbəbi yüksək təzyiq və damar sərtliyi ilə bağlı yaşlanmanın kişilərdə daha çox olmasıdır. Qadınlar çox şeyləri xatırlayır və unutmur. 2. Daha çox söz ehtiyatı var. Qadınlar kişilərdən 2,5 dəfə daha çox danışır və çox söz istifadə edir. Bunun səbəbi kimi, duyğuların kəlmələrə çevrilməsində qadın beyninin daha böyük hissəsinin iştirak etdiyi göstərilir. 3. Tez küsəyəndir. Qadın ürəyinin damarları daha incə və büzüşməyə meyilli olduğundan, xəsarət almış qadın qəlbinin damarlarını müalicə etmək də daha çətin olur. Buna görə də infarkt keçirmiş qadınlarda ölüm faizi kişilərlə müqayisədə daha çoxdur. 4. İnfarkta dözümlüdür. Kişilərlə müqayisədə qadınlarda ürək və damar xəstəliklərinin yaranması 10 il gec olur. Bunun təməlində qadın hormonlarının qoruyucu təsiri və siqaret, alkoqol kimi zərərli vərdişlərin daha az olmasının dayandığı təxmin edilir. 5. Ağrıya dözümlüdür. Qadınlardakı ağrıya dözümün yüksək olması, xüsusilə də doğum sancılarına tab gətirməsi, onları kişilərdən daha üstün edir. Digər tərəfdən, ağrıya dayanıqlılığın güclü olması, infarkt keçirən qadınlarda diaqnostika çətinliyi yaradır. 6. Burnu daha çox qoxu hiss edir. Qoxu ayırd etməkdə qadınlar kişilərlə müqayisədə bir addım öndədir. Burunda olan qoxuya duyarlı hüceyrələrin qadınlarda daha çox olduğu aparılan araşdırmalarla sübut olunub. Ətirlərə düşkünlük bu xüsusiyyətdən irəli gəlir. 7. Daha uzun ömürlüdür. Statistikaya görə ömür norması qadınlarda kişilərdən 5 il artıqdır. Buna səbəb olaraq qadınların ürək-damar xəstəliklərinə daha az yaxalanması, sosial əlaqələrin kişilərlə müqayisədə daha möhkəm olması və özlərinə diqqət yetirib həkimə vaxtında getmələri göstərilir.